ölkənə vəziyyətə düşər. Amma Bakı neftçiləri öz üzərlərinə düşən ağır vəzifənin öhdəsindən şərəflə gəlmişdilər. Bir nəfər 5, bəzən 7-8 nəfərin əvəzinə işləyərək müharibədə lazım olan nefti artıqlaması ilə vermişdi. Bütün bunlara rəğmən ən acı cəhət ondan ibarətdir ki, müharibənin bütün dövründə 70%, ayrı-ayrı günlərdə isə 90% neft verməsinə baxmayaraq, Bakı qəhrəman şəhər statusuna layiq görülmədi. Bu təəssüf edici faktlardan biridir. Döyüşlər Bakıdan çox-çox uzaqda idi və buna görə də yalnız hərbi müəssisələrdə yaralılar gətirilirdi və onların sayı əvvəlki dövrlərdə bir o qədər də çox deyildi. Amma müharibə illəri artdıqca, yəni 1942-ci il yaxınlaşdıqca və almanların Qafqaza hücumu və deməli cəbhə zonasının Qafqaziya, eləcə də Qafqaza və Bakıya yaxınlaşdıqca gələn yaralıların sayı xeyli artırdı və buna görə də əvvəlcə yalnız tibb müəssisələrində, daha sonra müəyyən böyük binalarda, 42-ci ildən sonra isə artıq məktəblərdə də qospitalların yerləşdirilməsi tarixdən bizə yaxşı məlumdur. Gördüyünüz bu binada bir zamanlar təxliyə qospitalı yerləşmişdi. Lakin Bakının bir çox məktəblərində sonrakı dövrlərdə, 43-cü ildə daha çox və sonrakı dövrlərdə qospitallar yerləşdirilib. Binanın yarısını gecə eləyiblər qospital. Yarısı məktəb olub, yarısı da qospital. Bu boyda şəhərdə elə bil başqa bir bina tapa bilmədilər də. Şeylə götürək bu üzbəzdəki binanı, karamel fabrikini. Sizcə yaralılar da qanfət düzəldən dəzgahları üstündə yaşsınlar, hə? Güya bilmirmiş ki, şəhərdə yararlı binaların hamısını qospital eləyiblər. Amma ən maraqlı cəhət yaralılara göstərilən qayğı idi. Yaralılar üçün bir təsəlli tapmaq, vətəndən xeyri uzaqda düşmüş bədəni ağrıyan yaralı olan insanlara verilən təsəlli idi. Bu Bəxtiyar Bədii filmində öz əksini tapıb. Yadınıza gəlirsə, Bəxtiyar dostları ilə Professor Rəcəbovun bağından alma oğurluğunu əsgərlər üçün, yaralı əsgərlər üçün etmişdilər. Və onlar hətta bu azmış kimi onlar qarşısında konsert proqramı ilə də çıxış edirdilər. Müqəddəs daşın var, torpağın bayar, bizə candan dayə əzizdir. Al rəngli müzəffər, bayrağın bayar, günəş qədər o təmizdir. 1942-ci ildə Sevastopol uğrunda gedən döyüşlərdə müxtəlif xalqların nümayəndələri ilə yanaşı azərbaycanlılar da bu döyüşlərdə iştirak edirdi və dənizçi qüvvələrində hərbi xidmətini keçən azərbaycanlı, bakılı 20 yaşlı Qafur Məmmədov bu döyüşlərdə misilsiz bir fədakarlıq nümayiş etdirdi. 20 yaşı olmasına baxmayaraq, o bu qüvvəni özündə tapdı. İş ondadır ki, Alman avtomatçısının komandirini nişan aldığı və əli artıq tətiyi çəkmək anındaca Qafur özünü komandirinin qabağına verdi və avtomatdan açılan atəşlər onun sinəsini deşik-deşik etdi. O həlak olsa da komandirini xilas etdi. Cəsarətlə söyləmək olar ki, bu cəbhədə özünü komandirin qarşısına verərək onu xilas etmək üçün ilk nümunələrdən biri olmuşdu və məhz bu nümunəsinə görə, bu qəhrəmanlığına görə Qafur Məmmədov ölümündən sonra Sovet İttifaqı qəhrəmanı kimi fəxri ada layiq görüldü. Onun adını daşıyan və onun abidəsi olan Bayıldakı bu rahat, gözəl parkda onun abidəsinin qarşısındayıq. Bu misilsiz bir nümunədir, bu misilsiz bir qəhrəmanlıqdır, şücayətdir və biz fəxr edə bilərik ki, bu şücayəti, bu qəhrəmanlığı bizim həmyerlimiz, azərbaycanlı Qafur Məmmədov edib. Neft aparan qatar çay üzərindəki körpüdən saat 4:35 dəqiqədə keçəcək. Qatarı həmin vaxt körpüdən keçdiyi dəqiqədə partlatmaq lazımdır. Aydındır? Aydındır. Saatları yoxlayın.
20-30'dur. Belə. Müvəffəqiyyət arzulayıram. Sağ olun. Vətənimin oğulları bu müharibədə fövqəladə şücaətlər göstərmişlər. Belə bir film var. Vurğun aldayım, dəşməri önəyəm, qara devrim, saçları önəyəm. Bəxtiyar Kərimov, Sovet İttifaqı qəhrəmanı, onun obrazını Mövsüm Sənani canlandırıb. Araba ilə ərzaq daşıyan Bəxtiyar birdən almanlara rast gəlir və tək başına bir neçə almanla döyüşür, sonda özü də həlak olur. Bəxtiyar Kərimov haqqında olan bu əhvalatda sonuncu əskəri silahla deyil, boğazını gəmirərək öldürdüyü, onun ölümünə əmin olduqdan sonra üzünü yana çevirərək canını tapşırdığı yadıma gəlir. Müharibə ərəfəsində ölkədə Sovetlər Birliyində çox qeyri-adi tədqiqat hadisələri baş verirdi. Bu tədqiqat qruplarından biri də Orta Asiyada, Səmərqənddə Əmir Teymurun qəbrini axtarırdı. Onun açmaq niyyətində idi. Alimlər bir ağızdan söyləyirdilər ki, qəbri açmaq olmaz, çünki Əmir Teymurun vəsiyyəti də məlum idi. Lakin Rusiyadan gəlmiş tədqiqat qrupu buna əməl etmir. Onlar qəbri açmaqla məşğul idilər. Bu zaman tədqiqatçılardan biri nəfəsini dərmək üçün küçəyə çıxır. Qəflətən küçədə ağ geyimdə olan 3 nəfər nurani ona yaxınlaşır və həmin tədqiqatçıya rus dilindəcə söyləyirlər. Siz Əmir Teymurun qəbrini açırsınız. Bunu etməyin, çünki ölkədə böyük bədbəxtlik baş verə bilər. Get onlara de ki, bu işdən vaz keçsinlər. Həmin adam aşağı düşür, tədqiqatçıların başçısına bu haqda gördüklərini nəql edir. Tədqiqatçılar geri qayıdırlar, bunu bir adi əhvalat kimi qarşılayaraq Əmir Teymurun qəbrini açırlar. Bu hadisə 22 iyun səhər tezdəndən baş verir. Moskvaya teleqraf edirlər. Moskvadan gələn cavab dəhşətli idi. Müharibə başlamışdı. Əlamətlərə və hadisələrə inanan tədqiqat qrupunun rəhbəri görkəmli rus sərkərdəsi Georgi Konstantinoviç Jukovla çox yaxın münasibətləri vardı və ona gördükləri və eşitdikləri barədə məlumat verir. Jukov bu əhvalata bir o qədər də əhəmiyyət vermir. Müharibənin ilk günlərində ruslar və sovetlər böyük itkilər verərək Moskvaya yaxınlaşırlar. Fəqət Moskva ətrafında ilk böyük əks hücum uğurla nəticələnir. Ancaq 42-ci ilin kampaniyası, yay kampaniyası almanların xeyrinə idi. Onlar Stalinqradı mühasirəyə almış, Qafqaza Edelweiss planı üzrə hücuma keçmiş və böyük irəliləyişlər etmişdilər. Tədqiqat qrupunun rəhbəri yenidən Peterburqda Jukovla görüşür və ona yenə də Stalinə Əmir Teymurun vəsiyyətini çatdırır. Vəsiyyət isə bundan ibarət idi. Mənim qəbrimi heç zaman açmağa çalışmayın, yoxsa böyük fəlakətlər baş verəcək. Jukov
eşitliklerini ve bütün faktları Stalin'e söyleyir. Tədqiqat grupu o zaman Əmir Teymurun formasını yaratmaq üçün onun kəllə sümüyünü götürmüşler ve o Peterburg'da saxlanılırdı. 1943-cü ilin soyuq qış günlərində Stalin göstəriş verir. Əmir Teymurun kəlləsi yenidən yerinə qaytarılmalıdır. Yenidən bütün hörmət və ehtiramla bastırılmalı və ona bütün ehtiramlar göstərilməlidir. Deyilənə görə məhz bu uçuşdan sonra Sovet ordusu almanlar üzərinə əks hücuma keçir və müharibənin gedişində əsas dönüş nöqtəsi yaranır. Bu döyüşlər Kursk döyüşlərindən sonra baş verir. Belə əhvalatlar tarixdə mövcuddur və bunu müharibə ərəfəsində olduqda belə müəyyən tarixi həqiqətlərə açıqlıq gətirmək üçün sizə söylədim. Hamı mənə Peyğəmbərin elçisi deyir. Təzim edir mənə. Təkcə siz itaat eləmirsiniz. Əcəlim çatacaq. Mən də köçəcəyəm bu dünyadan. Amma Allah xofu çıxmayacaq insanın canından. İldırımı, dolusu, tufanı var bu dünyanın. Seli, daşqını, zəlzələsi var. Fəqət bugün biz sizə Azərbaycanın böyük əfsanəvi qəhrəmanları haqqında daha çox məlumat vermək istərdik. Bu qəhrəmanlardan birinin abidəsi qarşısındayıq. İki dəfə tank qoşunları general-mayoru, müharibədə fövqəladə igidliklər göstərmiş Azərbaycanın fəxri olan Həzi Aslanov. Deyilənə görə o, tank döyüşlərində yeniliklər etmişdi. Ümumiyyətlə, onun kariyerasına, hərbi kariyerasına diqqət yetirsəz, müharibə illərində təxminən 6 ay ərzində birdən-birə baş leytinatdan podpolkovnik rütbəsinə qədər qalxmasının şahidi olarsınız. Bu, fenomenal bir yüksəlişdir. Bacarığına görə onu daima irəli çəkirdilər. Həzi Aslanov tank döyüşlərində tankların üz-üzə gəlməsi deyil, tankların kənardan, cinahlardan hücuma keçərək düşmənə ağır zərbələr endirməsinin ixtiracısı olmuşdur. Bilavasitə döyüşlər gedərkən bu onun fantaziyasının təzahürü idi və bunu tətbiq etdikdə gözəl nəticələr əldə olunurdu. Həzi Aslanovun Bakıdakı abidəsinin özü də bir tank formasındadır. Həlak olmasının qeyri-adi səbəbləri arasında onun Berlin ətrafında gedən döyüşlərdə, yəni Almaniya arasında artıq gedən döyüşlərdə xüsusi olaraq müəyyən Sovet komandanlıqları arasında qısqanclıq, paxıllıq hissini nəzərə alaraq, xüsusi olaraq bir yerə salınması və hətta onun tankdan çıxa bilməməsi haqqında əfsanələr gedir. Bunun nə dərəcədə həqiqət olduğunu mən bugün araşdırmaq istəməzdim. O bizim böyük qəhrəmanımızdır, o bizim möhtəşəm qəhrəmanımızdır. Bu, hədsiz dərəcədə balaca olmasına baxmayaraq o böyük işlərə, hərbi işlərinə imza atan bir insandır. Fikirlisən, Həzi. Sabah döyüşüm var. Hə, sabah ağır döyüşdür. Başıma bir iş gəlsə, bilin, mən sizi həyatımdan artıq sevmişəm. Sirdaş. Ay şərif, mən başa düşə bilmirəm. Bura boşdur, yoxsa kütüphane. Üçüncü gəlirəm, salam. Nə məktub gəlir, nə qəzet. Axı, bana nə haqqı sapdır? Mən burada başımı itinmişəm. Bu olmadı ki. Sən də kevin gəlir. Ay qardaş, çatdıra bilmirəm də. Əvvəl bir kəndidir. İndi bu yəndən bir qəsəbə. O yəndən yekə bir mədən. Qurban olum sənə, təkəm. Çatdıra bilmirəm, xoş gəlir, yeri. Demək, bundan sonra özümüzə portalyonluq edək. Müharibədən sonraki illərdə Bakı Baş Poçtamtının binası, bax buradaydı, hökumət evinin lap yaxınlığında. Sonradan bu bina söküldü və onun yerində yeni bir bina tikildi. Baş Poçtamt bu küçənin arxa tərəfinə köçürüldü. Baş Poçtamtın yeri, mövqeyi hədsiz dərəcədə vacib olan faktorlardandır. Çünki iki məsafə arasında olan o kilometraj məhz Baş Poçt İdarəsindən
digər məntəqənin poçt idarəsinə qədər olan məsafədir. Məsələn, əgər Bakıdan Şamaxıya qədər məsafə 118 kilometr hesablanıbsa,